Oktyobrun 29-da gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arıb tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə ara bir duman olacaq, şimal qəb küləyi esəcək. Havanın istiliyi gecə 8-11 dərəcə isti, gündüz 15-19 dərəcə istil olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civa sütununu təşkil edəcək. Nisbi rütubət gecə 70-75%, gündüz 60-65% olacaq. Azərbaycan rayonlarında hava şəraiti əsasən yağmırsız keçəcək. Lakin gecə və səhər bəzi şəhər rayonlarında az sisli olacağı gözlənilir. Ara bir duman olacaq. Mülayim şək küləyi esəcək. Havanın istiliyi gecə 4-8 dərəcə isti, gündüz 14-20 dərəcə isti. Dağlarda gecə 2 dərəcə aşağıdan 3 dərəcə də istidir. Gündüz 38 dərəcə istil olacaq.